Salam, hörmətli kanal izləyiciləri. Hal-hazırda Masazır qəsəbəsi A5 masası deyilən ərazidə 3 sotun içində 130 kvadrat qubcalı həyət evi satılır. Ev tam təmirlidir. Həyətində gördüyünüz kimi 30-dan çox meyvə ağacları var. Ev 3 sotun içində yerləşir. Torpağın uzunluğu 15 metrin 20 metrə. Ev çox gözəl təmir olunub. Hal-hazırda biz evin həyətindəyik. Evin yan tərəfinə keçirik. Geniş 3 dənə otaq. Gördüyünüz kimi ev 11'in 12'ye ölçüdədir. Daxil oluruq evə. Geniş koridor. ...25 kvadrat qonaq otağı. Daxil oluruq mətbəxə. ...15 kvadrat mətbəx. ...20 kvadrat bir yataq otağı. ...20 kvadrat ikinci yataq otağı. Ev yeni təmirdən çıxıb. Ayaq yolu ayrıca. Sanuzi ayrıca. Hörmətli müştərilər, evin ilkin olaraq qiyməti 55 min manat qiymətləndirilir. Xoşu gələn olsa, qiymətlə razılaşmaq olar.